Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hörmətli Prezidentimiz İlham Əliyev, onun xanımı Mehriban xanım Əliyeva, sizdən kömək istəyirəm. Şəmki rayonunun Kür qəsəbəsində yaşayıram. Həyətiyanı torpaq sahəm yoxdur. Bina evində yaşayıram, çıxıb düşə bilmirəm, dəfələrlə yıxılmışam. Kür qəsəbə bələdiyyəsində olmuşam, dəfələrlə müraciət eləmişəm Kür qəsəbə bələdiyyəsinə, icra nümayəndəsinə. Heç bir aldadıblar, yalandan söz veriblər, heç bir köməklik eləmiblər. Rayon icra başçısının qəbulunda olmuşam, Alim Paşa müəllimin. Heç bir köməklik göstərməyib. Heç bir yardımlardan istifadə eləyə bilmirəm, nə sosial yardım ala bilirəm. Aldığım pensiya dərman pulumu ödəmir. Birinci qrup əlləm. Heç bir imtiyazlardan istifadə eləyə bilmirəm. Ümidim sizədir, sizdən kömək gözləyirəm. Siz də kömək eləməsəniz, mən kimə müraciət edeyim, hansı dövlətə müraciət edeyim?